Salam, hörmətli tamaşaçılar. Xəbərlərin əsas buraxılışı efirdədir. Studiyada Kazım Quliyevdə. Əvvəlcə anonslara nəzər salaq. Ermənistanla dövlət sərhədinin delimitasiyası üzrə komissiyanın əsasnaməsi təsdiqləndi. Prezident İlham Əliyevdən mühüm fərman. Azərbaycandan Avropa İttifaqına etiraz notası. Təşkilatın Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə çağırıldı. Gürcüstanda parlament seçkilərinə saatlar qaldı. Baku TV-nin əməkdaşı ölkədəki son vəziyyətlə bağlı xəbər verir. O elə bil tini çəri veribdi. Yasa gedən iki qardaşın ölümünün detalları məlum oldu. Əvvəl alırdım 16 manat, indi bahalaşıb da, belə deyək, 22 manat falan. Ölkədə kərə yağı niyə kəskin bahalaşıb? İndi isə daha ətraflıya. Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın birgə fəaliyyəti haqqında əsasnamə təsdiqlənib. Prezident İlham Əliyev bu barədə fərman imzalayıb. Qeyd edək ki, Azərbaycan və Ermənistan sözü gedən əsasnaməni avqustun 30-unda imzalayıb. Bu arada Ermənistan prezidenti Vaqın Xaçaturyan da Azərbaycanla sərhədlərin delimitasiyası üzrə komissiyaların birgə fəaliyyəti haqqında reqlamenti təsdiqləyib. Reqlament delimitasiya işlərinin təşkilini və müvafiq sənədlərin qəbulunu, dövlət sərhədinin kəsişməsinin protokol təsvirinin tərtibini, müvafiq miqyaslı delimitasiya xəritəsinin tərtibini, ekspert qruplarının işini nəzərdə tutur. Qubadlının işğaldan azad edilməsindən 4 il ötür. Şəhər Azərbaycan ordusunun 2020-ci il sentyabrın 27-sində başlatdığı əks hücum nəticəsində erməni işğalından azad edilib. Sıradakı sürətdə həmin əməliyyatın necə həyata keçirildiyindən danışacağıq. İzləyək. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır! Qubadlı rayonunun dünən azad edilmiş yaşayış məntəqələri, Padar, Əfəndilər, Yusif Bəyli, Çay Tumas, Xanlıq, Sarı Yataq, Molla Bürhan və Qubadlı şəhəri. Belə bir deyim var. Vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Həqiqətən belədir. Elə bu səbəbdəndir ki, vətənin qəhrəman oğulları 44 günlük vətən müharibəsində dağına, daşına, havasına görə Qarabağda canlarından keçdilər. Hazırda biz azad Qubadlıdayıq. Qubadlının işğaldan azad olunmasından tam 4 il ötür. Bu tarixi xatırlayanlar çox gözəl bilir. Nələr yaşadıq, nələr keçdi. Ancaq bir də bunu hərbiçilərin dilindən eşidək. Mənim üçün şəxsən danışmaq döyüşməkdən çətindir. Döyüş yoldaşım var idi. Döyüşdən qabaq komandirimiz gəldi, dedi ki, kim ailənin bir övladısa, onlar döyüşə girməməlidir. Öndə getdiyi üçün kəşfiyyat bölmələrində ailənin tək övladı döyüşə bilməzdi. Gəlib komandir bu insanın qarşısına çıxanda, bu insan bildirdi ki, xeyr, cənab komandir, mənim əvəz eləyəcək mənim övladım var, oğlum var. Bu sözün qarşısında komandirimiz onu bağırına basıb qucaqladı və bizlərə də çox təsir elədi ki, bizim gənclərimiz, bizim hərbiçilərimiz döyüşə, yəni, hansı ruhda, hansı amalda girir? Yəni, insan övladın, ailəsin düşünmədən, fikirləşmədən. Yəni, biz döyüş meydanında ailəmizi fikirləşməmişik. Fəxr eləyirəm ki, bugünkü gündə bu ərazidə, bu torpaqlarda dayanmışam, xidmət eləyirəm. Canımda can olduğu müddətsə, bu formanı geyindiyim müddətsə, bu rütbəni daşıdığım müddətsə, hər an Ali Başkomandanın verdiyi hər tapşırığı, hər komandanı icra eləməyə, təkcə mən yox,
bütün döyüş yoldaşlarım, bütün hərbiçi yoldaşlarım hazırıq. Biz əsasən xanlıq istiqamətindən gəlib çıxanda orada artıq düşmənlə bizim digər qüvvələr arasında döyüş gedirdi, belə deyim sizə. Oradan düşməni qovaraq Laçın istiqamətinə çıxartdılar və düşmənin qalan bir hissəsi isə məhz Qartız dağı istiqamətində, bu yüksəklər istiqamətində hərəkətini davam elətdirdi. Bizə də istiqamət verdilər ki, yəni siz də Qartız dağı istiqamətində getməlisiniz. Ona görə ki, burada olan yüksəklər daha əlverişlidir, daha strateji yüksəklərdir. Və Qubadlının son kəndində kəndləri Qartız dağından sonra bitirdi. Döyüş tapşırığımız ora qədər və Qartız dağını əldə saxlamaq idi. Biz də öz növbəmizdə gördüyümüz bu dağlar, bu dərələrlə hərəkət edərək gəlib həmin, çünki biz hərəkətimizi yollarla etməli deyildik. Çünki yolları düşmən bizdən daha yaxşı bilir, çünki neçə illərdir bu torpaqlarda yerləşiblər, bu ərazilərdə yerləşiblər. Ona görə biz düşmənin zənn etmədiyi, belə deyim sizə, gözləmədiyi bir yerlərdən hərəkət etməliydik. Biz də məhz düşmənin ağlına gəlməyən yerlərdən hərəkət edərək həmin Qubadlının sonuncu üç kəndi, həmin kəndlər istiqamətində hərəkət etdik. Döyüş gedirsən, əsgərimlə döyüşmüşəm. Mənim şəhid əsgərim vardı. Şəhid əsgərlərimiz vardı, Allah rəhmət eləsin. Hərbli Şəhriyar, komandalarımız vardı, baş leytenant Qurbanov Emin. Çox cəsurcasınlar. Yəni ki, igidcəsinə döyüşdülər. Ruhları şad olsun. Kazanda keçirilən BRICS-in 16-cı samiti vacib məsələlərin müzakirəsi liderlərin dünyaya bir sıra çağırışları ilə yadda qaldı. Əsas diqqəti isə Prezident İlham Əliyevlə Ermənistanın baş naziri arasındakı görüş çəkdi. Tərəflər ikitərəfli sülh gündəliyi ilə bağlı vacib məsələləri müzakirə etdi. Hətta Xarici İşlər Nazirlərinə tapşırıq verildi. Maraqlıdır, bundan sonra iki ölkənin münasibətlərində hansısa yenilik olacaqmı? Süjeti izləyək. Rusiyanın Kazan şəhərində keçirilən BRICS ölkələrinin 16-cı samiti bir çox məsələlərlə yadda qalıb. Bu qədim türk şəhəri Azərbaycan və Ermənistan liderlərinin görüşünə də ev sahibliyi edib. Tərəflər iki tərəfli sülh gündəliyinin irəli aparılmasını, o cümlədən sülh sazişini, sərhədlərin delimitasiya və demarkasiyasını müzakirə ediblər. Uzun aradan sonra tərəflər arasında sülhlə bağlı danışıqların aparılması müsbət qiymətləndirilir. Lakin Ermənistanın baş naziri Nikol Paşinyanın görüşdən sonra mətbuata verdiyi açıqlamalar da diqqətdə saxlanılmalıdır. Baş nazir mətbuata açıqlamasında nəqliyyat vasitələrinin, yüklərin, sərnişinlərin, boru kəmərlərinin öz ərazisindən, o cümlədən Azərbaycandan keçirilənin təşkilində maraqlı olduqlarını vurğulayıb. Hər ölkənin Xarici İşlər Nazirlərinə sülh müqaviləsi üzrə işlərin yekunlaşdırılması tapşırılıb. Düşünürəm ki, yaxın perspektivdə bu istiqamətdə biz müəyyən adımların şahidi olacaq. Qazan görüşü ölkələrsə davam edən sülh prosesində olduqca müsbət bir haldır. Və sonuncu dəfə ölkə lideri bu ilin əvvəlində, yəni fevralda Münxendə görüşmüşdür. Ölkə lideri yenidən görüşmək imkanı əldə ediblər və bu imkanı yüksək dəyərləndiriblər. Nikol Paşinyan həmçinin razılaşdırılmış sülh sazişinin olması məsələsinə də toxunub. Bu layihənin Bakı ilə İrəvan arasında münasibətlərin normallaşması istiqamətində möhkəm zəmin yaratdığını deyib. Paşinyan növbəti dəfə Azərbaycanı sülh imzalamağa dəvət edib. Bu çıxışlar da əlbəttə ki, beynəlxalq aləmdə sanki ölkəmizin deyil də ermənilərin sülhdə maraqlı olduğunu göstərmək cəhdidir. Onu da qeyd edək ki, tərəflər arasında yekun sülh sazişinin ən azı 80-90% razılaşdırılıb. Lakin Azərbaycan üçün prinsipial olan məsələlərlə bağlı Ermənistan tərəfi hələ də konkret qərar qəbul etməyib. Bu isə təbii ki, İrəvanın sülh çağırışlarında səmimi olmadığını sübut edir. Hal-hazırda belə bir görüşün baş tutması və elə kadrlardan da göründüyü kimi Paşinyanın şərtləri qəbullanmış görüntüsü yaratması bir daha bizə Bakının öz haqlı maraqları uğrunda qətiyyətli mübarizəsini bugünə qədər davam etdirdiyini və Kazan görüşündə də eyni mübarizədə uğurlu həmlələr etdiyini deməyimizə əsas verir. Düşünmək olar ki, yaxın perspektivdə digər fundamental problemlər də qarşılıqlı müzakirələr nəticəsində həllini tapacaq və sülh müqaviləsi imzalanmış olacaq.
Ekspertler bildirir ki, Prezident İlham Əliyev və Nikol Paşinyan görüşü zamanı hər iki ölkənin başnazirlərinin müavinləri Şahin Mustafayev və Qriqoryanın liderlərə daha yaxın əyləşmələri, görüşdə tərəflər arasında delimitasiya və demarkasiya məsələlərinin əsas müzakirə mövzularından biri olduğunu göstərir. Hər nə qədər görüşlər zamanı və ya sonrasında danışılan məsələlər ermənilər tərəfində manipulyasiya edilsə də, Azərbaycanın qəti addımları məqsəddən yayınmağa imkan verməyəcək. Çünki regionun hazırda ehtiyacı olan şey sülh və əminamanlıqdır. Əks təqdirdə böyük güclərin maraqları Cənubi Qafqazda qarışıqlıq yarada bilər. Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mixalko Xarici İşlər Nazirliyinə çağırılıb və Avropa Parlamenti tərəfindən 24 oktyabr tarixində qəbul edilmiş qətnamə, eləcə də bu qurumda baş tutmuş müzakirələr çərçivəsində Avropa Komissarı tərəfindən səsləndirilən əsassız və qərəzli fikirlər qəti şəkildə pislənib və bununla bağlı qarşı tərəfə etiraz notası təqdim edilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatında bildirilib. Avropa İttifaqının müxtəlif institutları vasitəsilə Azərbaycana qarşı qarayaxma kampaniyasının davam etdirilməsinin ölkəmizin suverenliyi və ərazi bütövlüyünə qəsd edən onun daxili işlərinə müdaxilə edən bəyanat və addımların Ermənistanda revanşizmi təşviq etdiyi, bununla regionda sülh səylərinə xələl gətirdiyi vurğulanıb. Avropa İttifaqı tərəfindən Azərbaycan Respublikasının suverenliyini və ərazi bütövlüyünü pozan, daxili işlərinə müdaxilə edən, regionda sülh və sabitliyə xələl gətirən qərəzli addımlardan çəkinilməsi tələb olunub. Avropa Parlamentinin Azərbaycana qarşı qətnaməsi İtaliyanın da etirazına səbəb olub. Ölkənin Xarici İşlər Nazirinin müavini Edmondo Ciriello qətnaməni təəccüblə qarşılayıb. O, sənədin hüquqi və tarixi saxtakarlıqla dolu olduğuna diqqət çəkib. Qətnamə hüquqi və tarixi saxtakarlıqla doludur. Məhz Ermənistan qeyri-qanuni olaraq 30 il ərzində Qırmızı Ordunun dəstəyi ilə nəinki Dağlıq Qarabağı, həm də ondan iki dəfə böyük olan və yalnız azərbaycanlıların yaşadıqları ərazini işğal edib. BMT-nin müstəqil hesabatlarından da göründüyü kimi, ermənilərin regionu tərk etmələrinə görə məsuliyyət daşıyan Azərbaycan deyil. Bu, regionun erməni separatçı rəhbərliyinə havadarlıq edən ruspərəstlərin ritorikasıdır. İtaliya Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirinin müavini Edmondo Ciriello oktyabrın 24-də Avropa Parlamentində Azərbaycana qarşı qəbul olunmuş qətnaməyə münasibət bildirərkən deyib. Üzv olduğu hakim İtaliya Qardaşları Partiyasının sənədə bir tərəf qaldığını diqqətə çatdıran siyasətçi qətnaməni təəccüblə qarşıladıqlarını deyib. Ciriello vurğulayıb ki, beynəlxalq səviyyədə Azərbaycan ərazisi kimi tanınan bölgədə yaşayan erməniləri qorumaq bəhanəsi ilə Ermənistanın başlatdığı müharibə nəticəsində 750 mindən çox azərbaycanlı öz torpaqlarından didərgin düşməyə məcbur olub. Azərbaycanlılar hələ də öz torpaqlarına qayıda bilmirlər. Çünki onların şəhərləri yerlə yeksan edilib. Hər yer hələ də minalanmış vəziyyətdədir. Ermənistan ərazisində Azərbaycan qoşunları yoxdur. Üstəlik, 10 illiklər ərzində ermənilər qanunsuz şəkildə işğal elədikləri Azərbaycanın 4 kəndini də geri qaytardılar. Mübahisəli ərazilər yoxdur, çünki Ermənistanın özü də bunu bəyan edib. Azərbaycanlıların qaldırdığı əsas məsələ Ermənistan konstitusiyasında olan revanşizm kimi başa düşülən müddialardır. Avropa Parlamentinin qəbul elədiyi qətnamə şübhəsiz ki, sülh müqaviləsinin tezliklə imzalanmasına kömək eləmir. Bu qətnamə həqiqətən də Ermənistan hökumətini Rusiyanın dəstəklədiyi müxalifətlə daxili çəkişmələrə məruz qoyur. Nazir müavini Azərbaycanın Avropanın enerji təhlükəsizliyində rolunu da unutmayıb və Avropalı parlamentarilərin nankor yanaşmasını sərt tənqid edib. Qətnamədə İtaliyaya gələn və illərdir Avropalı tərəfdaşlarımızın Rusiya qazından asılılıqdan xilas olmaq üçün bizi iki qat artırmağa sövq etdiyi TAPA əsaslanan Azərbaycan qazından enerji asılılığına hücum da təəccüblüdür. Hətta Rusiya qazının Azərbaycandan alınması ittihamı da beynəlxalq səviyyədə əsaslandırılmalardan kənardır və müvafiq təşkilatlar da bunu heç kim mübahisələndirmir. Son iki il müharibə ərzində Avropa ilə Rusiya arasında münasibətləri əngəlləyən sanksiyaların nəticəsində Rusiya ilə Ermənistan arasında
istihraç və ticarət əlaqələrinin 4 dəfə artmasına dair sükut hökm sürür. Bu da bir həqiqətdir ki, Avropa İttifaqı iki ölkəni bir-birinə yaxınlaşdıran və hələ də meydanda olan münaqişələri qızışdırmayan neytral və bərabər mövqe ilə Qafqazın sabitləşdirilməsində maraqlı olmalıydı. Bunu Amerika Birləşmiş Ştatlarından olan tərəfdaşlarımız çox yaxşı edirlər. Həmçinin Xarici İşlər Nazirimiz Tajani də müvafiq tərəflərlə bir neçə dəfə görüşüb və bu Birləşmiş Ştatlar tərəfindən böyük təqdirlə qarşılanıb deyə İtaliyalı parlamentari vurğulayıb. Qeyd edək ki, Edmondo Cirilli həm də İtaliya Nazirlər Şurasında Qafqaz bölgəsi üzrə məsul şəxsdir. O bildirib ki, Azərbaycan geosiyasi nöqteyi nəzərdən təkcə İtaliya və Avropa İttifaqının enerji və iqtisadi baxımından deyil, həm də siyasi müstəvidə strateji tərəfdaşıdır. Gürcüstanın özü xristian olmasına baxmayaraq, Azərbaycanın strateji və logistik tərəfdaşıdır. Bu, həm də həmin bölgədə baş verənlərin dini müharibə olmamasını göstərir. Mən bütün dediklərimdə əminəm, çünki Nazir Tajaninin təklifi ilə Xarici İşlər Naziri qismində Qafqaz bölgəsi mənim vəzifə səlahiyyətlərimə aid ediləndən sonra dəfələrlə bütün bölgə ölkələrinə səfər etmişəm və bölgənin hər üç ölkəsindən İtaliyada çoxsaylı nümayəndə heyətlərini qəbul etmişəm deyə Cirilli vurğulayıb. Gürcüstanda sabah parlament seçkiləri keçiriləcək. Bütün dünyanın diqqəti bu ölkədə cəmləşib. Çünki bu proses bütövlükdə region üçün önəmli olduğundan Qərblə Rusiyanın maraqları da burada toqquşur. Bəs hazırda ölkədə vəziyyət necədir? Gürcüstana izam olunmuş əməkdaşımız İsmail Yaşaroğlu bu barədə bizə ətraflı məlumat verəcək. Salam İsmail, buyur, eşidirik səni. Bəli, Kazım, sizi, izləyicilərimizi Gürcüstan paytaxtından salamlayırıq. Tiblisindən birbaşa yayımlarımız davam edib. Bir neçə saatdan sonra Gürcüstan tarixi üçün tarixi bir gün olacaq. Yəni, oktyabr ayının 26-sı Gürcüstanda parlament seçkiləri. Nə üçün tarixi bir gün? Çünki tarix təkrarlanır. Bir neçə il bundan öncə müxtəlif seçkilər dönəmlərində baş verən hadisələrin bənzərini və ya təkrarını müşahidə edirik. Müxalif qüvvələr və hökumət qarşı-qarşıyadır. Kim qalib gələcək sualının cavabını sabah öyrənəcəyik. Parlamentdə 60%-dən çox səs toplayan partiya konstitusiya çoxluğu əldə eləmiş olacaq. Qeyd eləyək ki, Azərbaycandan gələn nümayəndə heyəti ilə səhər saatlarından birbaşa yayımlarımız olacaq, müsahibələrimiz olacaq və ümumi olaraq seçki prosesi ilə bağlı, gedişatla bağlı və sonda təbii ki, nəticələrlə bağlı bütün məlumatları sizin diqqətinizə çatdıracağıq. Səhər saatlarından müxtəlif buraxılışlarda həm seçki məntəqələrində gedən proseslər, ümumi seçki abovası ilə bağlı ən son informasiyaları sizə təqdim etməyə çalışacağıq. Qeyd eləyək ki, insanların mütləq əksəriyyəti seçkilərdə iştirak edəcəyini bildirir. Əhalinin tən yarısı hökumətin, digər yarısı isə müxalifətin tərəfindədir. Ona görə də bu gərgin mübarizədə kimin qalib gələcəyini zaman göstərər. Əsas odur ki, Gürcüstan xalqı üçün xeyirli olsun, çünki seçimi xalq edir. Təbii ki, nəticələr həm Gürcüstan üçün, həm Cənubi Qafqaz, həm də Azərbaycan üçün çox önəmlidir. Bizdən bu qədər. Tiflisdən İsmail Yaşaroğlu, Zaur Hacıyev, Baku TV üçün. Çox sağ ol İsmail, ətraflı məlumata görə. Bəli, sabah Gürcüstanda seçkilər baş tutacaq. Əhali öz seçimini etmək üçün səs vermə məntəqələrinə gedəcəklər. Nəzərə alsaq ki, 3,7 milyon əhalinin müəyyən bir hissəsi Avropa İttifaqı və NATO-ya üzv olmaqla Qərbə yaxınlaşmağı, digər hissəsi isə Rusiya ilə münasibətlərin inkişafına üstünlük verirlər, o zaman sual yaranır. Seçki prosesi necə keçəcək? Seçicilər ölkənin vəziyyəti ilə bağlı nə düşünür? Reportajımız var. İzləyək. oktyabr Gürcüstanda sükut günüdür. Ölkə əhalisi bir gün sonra növbəti parlament seçkilərində səs verəcək. Qonşu dövlətin Cənubi Qafqaz ölkələri arasında tutacağı yerlə bağlı Gürcüstan vətəndaşlarından müxtəlif təbəqələrin fikirlərini öyrənməyə çalışdıq. Ölkənin 3,7 milyon əhalisinin müəyyən bir hissəsi Avropa İttifaqı və NATO-ya üzv olmaqla Qərbə yaxınlaşmanı, digər hissəsi isə Rusiya ilə münasibətlərin inkişafına üstünlük verən Gürcü arzusunun siyasətini dəstəkləyir. Ukraynanın taleyinin Gürcüstanda təkrarlanmasından ehtiyat edirlər. 75 yaşlı Oleq Maçavaryaninin evi 2008-ci ildə separatçı regionlar, Cənubi Osetiya və Abxaziya uğrunda 5 gün davam edən və Gürcüstanın məğlubiyyəti ilə başa çatan müharibə meydanının yaxınlığındadır.
Albatı, dedemiz yazıbıza memgoriye meoriz harikini var. Düşünürəm ki, səhv seçim olsa, baş verəcək ilk şey müharibənin içinə daxil edilməyimiz olacaq. Qəti şəkildə hazır ki, Gürcüstana, cənab Bidzinaya inanırıq. Müxalifət qalib gəlsə, müharibəyə cəlb ediləcəyik. Biz artıq 2008-ci ildə bir müharibədən keçmişik. Başqa müharibə olsa, iqtisadi inkişafımız olmayacaq. Sülh olmayacaq. 1990-cı illərə geri dönəcəyik. Gürcü xalqı buna imkan verməyəcək. Təbii ki, müharibələr sabitliyin pozulmasıdır. Sabitlik yoxdursa, iqtisadi inkişaf da yoxdur. Biznes sabitlik istəyir, biznes təlatümlü vəziyyət istəmir. Həm də Gürcüstan valyutasının sabitliyi sülhlə mümkündür. Bu, bizim son illərdəki əsas nailiyyətimizdir. Rusiya iqtisadiyyat üçün maraqlı tərəfdaşdır. Həmçinin Avropanın zəngin ölkələri ilə də ticarət yaxşıdır. Gürcüstan vətəndaşları da seçkiləri nəticələrinin ölkənin sosial həyatına təsirinin olduğunu bildirir. Sabitliyin qiymətli olduğunu düşünürlər. Mən hər şeyin yaxşı olmasını istəyirəm. İstəyirəm ki, hamı xoşbəxt olsun. Əsas odur, ölkəmizdə daha az yoxsul olmalıdır. Hər kəsin problemləri var, varlının da, kəsibin də. Əgər ağıllı, mütərəqqi insansansa, o zaman irəli getmək üçün yaxşı şərait istəyirsən. Göründüyü kimi, iqtisadi, fəal əhali, təqaüdçü, şəhər və ya kənd əhalisi Gürcüstanda sabitlik arzulayırlar. Çünki vaxtilə siyasi proseslərin gərginləşməsinin mənfi tərəflərini həyatlarında hiss ediblər. Onların fikirlərini Gürcüstanda gənc nəsil də dəstəkləyir. Bugün ölkəmizdə əmin-əmanlıq hökm sürür. Bu, cəmiyyətimizin birliyindən asılıdır. Ona görə də istəyirik ki, xalqın rifahının qeydinə qalan hökumət olsun. Mənim yaşımda olan insanlar, həm də gənclər səs verməlidirlər. Bu, təkcə öz inkişafımız üçün deyil, ölkəmiz və onun sabitliyi üçün vacibdir. Qeyd edək ki, Gürcüstanda parlament seçkiləri oktyabrın 26-sında keçiriləcək. Artıq 12 ildir hakimiyyətdə olan Gürcü Arzusu Partiyası 4-cü dəfə qalib gəlməyə çalışacaq. Vahid Milli Hərəkət Partiyası onun əsas rəqibi hesab olunur. Ən çox səs toplayan partiya hökuməti quracaq, baş nazir namizədini irəli sürəcək. Bakıda güclü yanğın baş verib, hadisə paytaxtın Xətai rayonu ərazisində yerləşən obyektlərdən birində qeydə alınıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri cəlb olunub. Görək hazırda vəziyyət necədir? Hal-hazırda hadisə baş verən ünvandayıq, hadisə yerindəyik. Bildiyiniz kimi, Babək prospektində istirahat mərkəzlərinin birində güclü yanğın hadisəsi baş verib. Gördüyünüz kimi, həmən istirahat mərkəzinin fitness klub spa mərkəzində yanğın hadisəsi baş verib. Yanğın baş verən an iş yerində olan insanlar təhlükəsizlik baxımından hadisə yerlə təxliyə olunub. Ətrafda olan insanların təhlükəsizliyini təmin etmək məqsədi ilə xeyli sayda polis əməkdaşları da hadisə yerinə gəlib. Ətrafda olan insanlar, işçilər hadisə yerindən təxliyə olunub. Dərhal hadisə yerinə yanğın texnikası cəlb olunmuşdur. 4 dəqiqə ərzində yanğın texnikası hadisə yerinə çataraq şəraiti qiymətləndirilmiş və yüksək sayılı çağırış elan olunmuşdur. Yanğın yaxında olan fərdi yaşayış evləri və digər obyektlərə keçməsinin qarşısı tam olaraq alınmış, qısa bir zamanda məhdudlaşdırılar söndürülmüşdür. Yanğın yerində xəsarət alan olmamışdır. Təxmini olaraq, ümumi sahəsi təqribən 2000 kvadrat metr olan obyektin 600-700 kvadrat metr sahəsində dam örtündə yanğın hadisəsi olmuşdur. Bir məlumatı da nəzərinizə çatdırmaq istəyirəm ki, ərazidə baş verən yanğın zamanı həmin yaşayış obyektinin ətrafında xeyli sayda şadlıq evləri fəaliyyət göstərir. Təhlükəsizlik baxımından bu əraziyə yanğından mühafizə olunması üçün Fövqəladə Hallar Nazirliyinin yanğından, Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşlarının işlərini görməsi üçün bəzi ərazilərdə elektrik xəttinin verilməsi dayandırılıb. Bu səbəbdən bu ərazidə olan şadlıq saraylarının da işıqları kəsilib, işıqların verilməsi dayandırılıb.
Məsələ bu səbəbdən bəzi şadlıq saraylarında toy mərasimlərində işıqsız qalıblar. Tovuza yasa gedən iki qardaş faciəli şəkildə ölüb, hadisə rayonun Əsrik Cırdaxan kəndində qeydə alınıb. Onların dəm qazından boğularaq öldüyü bildirilir. Yaxınları faciənin necə baş verdiyi barədə danışıblar. İzləyin. Səhər-səhər tezdən xəbər gəldi ki, dayıların rəhmətə gedib. Onlar elə bir gün bundan qabaq xalamın yoldaşı rəhmətə getmişdi. Onun yas yerinə dəfində gəlmişdilər. Elə axşam da bu birisi Lətifə xalamgildə qalıblar. Gecədə elə qaz boğulmasından ikisi də dayılarımın rəhmətə gedibdi. Qazın durbasının içində quş yuvası olubdu. Elə hamısını çıxartdılar faktlandı. O elə bir tini çəri veribdi. Tindən boğulublar. Evdə yaşayışı var, prosto yuxarıki mərtəbədə yaşayışı olmuş. İkinci mərtəbədə otaqda yer salıbdı xalam. İkisi də elə yanaşı bir spanlı kravatda yatıblar. Səhər xalam qalxanda görür ki, qaldıraq ki, durun yemək yiyin. Görür ki, ikisi də rəhmətə gedir. Sumqayı şəhərində yaşayırlar ikisi də. Səhər 7-də bir anam çağırdı ki, dayının ikisi də rəhmət edib. Gördümə inanmadım. Gidəndə ördüm, getdim ürəyin nəbzini yoxladım, nəbzini yoxlandı gördüm ki, yox, ya, artıq iki nəfdə. Bu nənə yurdumdur, bu da mənim ata yurdum. Ata yurdunda mən qalınam. Nənə yurdunda da mamam gül qalır, bir də lal qardaşım qalır. Dəfələrlə dedim, dayı gəlin bizdə qalın. Ya, təmiz havasız da dedi, yox, mən bacımla qalacağım. Dedi, bacım da bədbaq elədi. Qeyd edək ki, Tovuzun Əsrik Cırdaxan kəndinə yas mərasiminə gedən 72 yaşlı Rafiq Bayramov və qardaşı 63 yaşlı Ramiz Bayramov gecələmək üçün atalarına məxsus evdə qalıb. Onların gecə saatlarında dəm qazından zəhərlənərək öldüyü bildirilir. Faktla bağlı araşdırma aparılır. Mal ətinin bahalaşmasından sonra indi də kərə yağının qiymətində artım var. Orta hesabla markasından asılı olaraq kərə yağlarının qiyməti təxminən 4-5 manat artıb. Bəs buna səbəb nədir? Əməkdaşımız Ceyhun Piriyev həm alıcıların, həm də ekspertlərin mövzuya münasibətini öyrənib. Süjeti izləyək. Kərə yağı alırsınız? Alıram. Neçəyə alırsınız? 20 manata, 21 manata, nə bilim. Əvvəl neçəyə idi? 14 manat, 13 manat. Əvvəl alırdım 16 manat. İndi bahalaşıb da, belə deyək, 22 manat falan. Çox bahalaşıb yəni. 25 manata. Əvvəl neçə alırdınız? Əvvəl alırdıq, məsələn, var da 15-ə, 17, 16, belə olurdu. Son dövrlər ölkədə kərə yağının bahalaşması müşahidə olunur. Belə ki, bütün kərə yağı markalarının qiymətində əvvəlki dövrlə müqayisədə artım qeydə alınıb. Kərə yağları 19 may 80 qəpiyədən başlayır, 27 manata kimi kərə yağları var. Əvvəllər neçədir qiymətlər? Əvvəlcə qiymətləri 16 manatdan, 17 manatdan başlayırdı. İqtisadçı Xalid Kərimlinin sözlərinə görə, ölkədə kərə yağına tələbatın ödənilməsində idxaldan asıllıq böyükdür. Bu səbəbdən də dünya bazarındakı qiymət artımı Azərbaycana da təsirsiz ötüşmür. Kərə yağının qiymətinin bahalaşmasının əsas səbəbi idxal qiymətlərinin artmasıdır. Yəni, dünyada kərə yağının ağartı məhsullarının artması müşahidə olunur. Artıq ton bir ildə Ümumdünya Ərzaq Təşkilatının elan elədiyi ərzaq qiymətləri indeksində ağartı məhsulları, süd məhsullarının 22% bahalaşdığını görürük və bu bahalaşma son aylar daha sürətli olub. Elə son sentyabr ayında bu bahalaşma 4%-ə yaxın olub. Rəsmi statistikaya görə 2024-cü ilin sentyabr aylarında Azərbaycana idxal olunan kərə yağı və süddən hazırlanan digər yağların orta qiyməti 6 dollar 77 sent və ya 11 manat 50 qəpik olub. Bu, avqustla müqayisədə cəmi 96 sent və ya 1 manat 60 qəpik çoxdur. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmalı Azerspace Pay 2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda Kabil yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz.
Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, salamat qalın.